Salam əziz şagirdlər. Bugün biz sizinlə ardıcıllıq əlaqəli tabisiz mürəkkəb cümlələri öyrənəcəyik. İlk növbədə ardıcıllıq əlaqəli tabisiz mürəkkəb cümlə nədir? Sualına cavab verin. Ardıcıllıq əlaqəli tabisiz mürəkkəb cümlələrin tərkibindəki sadə cümlələrdən bəhs olunan hal, görülən iş növbə ilə, yəni bir-birinin ardınca baş verir. Gəlin misalda daha dəqiq fikir verək. Qonaqlar getdi və ana süfrəni yığışdırmağa başladı. Gördüyünüz kimi iki tərkib hissəsi, birincisi qeyd edək ki, və bağlayıcısı, birləşdirmə bağlayıcısı ilə bağlanmışdır. İki tərkib hissədən birinci hərəkət bitir, birinci qonaqlar gedir, sonra ana süfrəni yığışdırmağa başlayır. İkinci cümləyə diqqət etdik. Yağış yağdı, bir azdan səmada göy qurşaq göründü. Burada da iki cümlə var. Birinci cümlə yağış yağdı, ikinci cümlə isə bir azdan səmada göy qurşağı göründü. Bu cümlədə də birinci hərəkət bitir, sonrası ikinci hərəkət baş verir. Və gördüyünüz kimi bu cümləmiz bağlayıcısız cümlədir, yəni intonasiya vasitəsilə bağlanmışdır. Ardıcıllıq əlaqəli tabisiz mürəkkəb cümlə ilə zaman əlaqəli tabisiz mürəkkəb cümlənin bəzi oxşar və fərqli xüsusiyyətləri var. Gəlin bu cədvəldə bu oxşarlıqlar və fərqlə tanış olaq. İlk növbədə oxşarlıqları sayaq. Birinci oxşarlıq, hər ikisi sadə cümlələrin birləşməsinə yaranmışdır. İkinci oxşarlıq, intonasiya bağlılığı hər iki cümlədə mövcuddur. Gəlin indi fərqlərə diqqət edirik. Birinci əlaqə zaman. Birinci xüsusiyyət. Tərkib hissələrinin yerini dəyişmək olur. Keçən dərsimizdə biz sizinlə bunu qeyd etmişdik. Yəni zaman əlaqəsi elə bir əlaqədir ki, oradakı hadisələrin yerini dəyişə bilərik, cümlələrin yerini dəyişə bilərik və bu zaman məzmunda heç bir problem baş verməz. Ardıcıllıq əlaqəsində isə yer dəyişmə etmək mümkün deyil. Çünki burada hadisələr növbə ilə baş verir. Bayaq qeyd etdiyimiz kimi bir hərəkət bitir, sonra digəri baş verir. İkinci xüsusiyyət. Bu əlaqədə xəbər ismi xəbər də ola bilir. Qeyd etdiyimiz kimi zaman əlaqəli tabisiz mürəkkəb cümlələr çox vaxt fiili xəbər olur. Amma istisna hallarda ismi xəbər də ola bilər. Ardıcılıq əlaqəsində isə ismi xəbər olma ehtimalı yoxdur. Yalnız fiili xəbər olur. Üçüncü xüsusiyyət. Birləşdirmə, inkar və iştirak bağlayıcılarının köməyi ilə bağlanır zaman əlaqəli tabisiz mürəkkəb cümlələr. Ardıcıllıq əlaqəli tabisiz mürəkkəb cümlələr isə yalnız birləşdirmə bağlayıcısının və bağlayıcısının köməkliyi ilə bir-birinə bağlana bilir. Bugünkü dərsimiz barədə bu qədər. Ümid edirəm ki, dərsinizi başa düşdünüz və evdə bir daha qaydanı öyrənmək, ardıcıllıq əlaqəli cümlələrin iştirakı ilə kiçik bir esse yazmaq. Çox sağ olun. Gələn dərs sizi gözləyin, çünki biz sizin görüşünə bir daha gələcəyik.